Bayram qabağı bütün bölgələrdə olduğu kimi Salyanda da hər kəs bayram süfrəsinin qurulmasını düşünür. Odur ki, alış-veriş etmək üçün indi bazarlara daha çox insan üst tutur. Ötən ildəkindən fərqli olaraq bu il bayram ərəfəsində bazarlarda elə də qiymət artımı müşahidə olunmur. Daha doğrusu, qiymətlər stabil olaraq qalır. Məsələn, mətbəximizdə daha çox istifadə olunan kartofun 1 kiloqramı 60-70 qəpiyə, soğan isə 30 qəpiyə alıcılara təklif olunur. Bazarlarda 1 kiloqramlıq pomidor və xiyarı 1 manat 50 qəpiyə, kələmi 50 qəpiyə, yer kökünü 1 manata, göyərtilərin 3 dəstəsini isə 20 qəpiyə almaq olar. Kənd yumurtasının bir ədədi 18 qəpiyə, şorun 1 kiloqramı 1 manat 50 qəpiyədən 3 manat arasında satılır. Meyvələrə gəlincə, çeşidləri çox olduğundan 50 qəpiyədən 1 manat arasında dəyişir. Alma 3 kilo 1 manat, alma 70 köpüyə, qırmızı alma 50 köpüyə. Bazarlarda mal əti 7 manat 50 qəpiyə, qoyun əti isə 8 manata satılır. 9-a ona satdığımız qızı indi heyvan bal olduğuna verə 8 manatdır. Lakin sakinlər ətin başqa bölgələrlə müqayisədə baha olduğundan giləylənir. Bütün rayonlarda deyirlər 6 manatı düşüb, Bakının özündə 6 manatdır, bizdə 7 manatdan yarımına aşağı düşmür. Bununla belə ümumi nəticəyə gəlmək olar ki, bazarda qiymətlər qənaət bəxşdir və hər kəs cibinə uyğun bayram süfrəsi aça bilər. Pərvanə Əliyeva, Vüqar Məlikov, Salyan.